Əziz həmvətənlər, əziz Qarabağ sevərlər, Qarabağ mücahidləri, növbəti dəfə Qarabağ vaxt verilişini sizi salamlayıram, hər vaxtınız xeyir. Və öncə biz artıq bir çox ölkələr kimi Azərbaycan üçün də çox əziz olan bir bayram ərəfəsindəyik, Novruz bayram ərəfəsindəyik. Sabah ilaxır çərşənbədir, o birisi gün Novruz bayramı. Hər birinizin Novruz bayramı münasibəti ilə, ilaxır çərşənbə münasibəti ilə Novruz bayramı münasibətini təbrik edirəm. Hər birinizə can sağlığı arzulayıram. Bol ruzi nemətlər arzulayıram. Bütün arzularınız, niyyətləriniz həyata keçsin. Üzümüzə gələn bizim ənənəvi, köhnə, qədim təbrimizdə yeni il hesab olunur. Yeni ildə uğurlarınız bol olsun və hamımız üçün vacib olan torpaqlarımızın işğaldan azad olunması məsələdir. Torpaqlarımız işğaldan azad olunsun. Bu il torpaqlarımız üçün, Qarabağımız üçün azadlıq ilə olsun inşallah. Hamımızın ümumi arzumuz bundan ibarətdir. Və canlı yayımın mövzularına keçirdik inşallah. Ön söz rubrikasında ilk olaraq ATƏT-in fəaliyyətdə olan sədri Layçakın, Sloveniyanın Xarici Naziri, regional səfəri ilə, ötən həftə biz bilirsiniz ki, Azərbaycan səfərlərdə Bakıda görüşləri oldu. Bir neçə gün sonra, deməli, bu verilişimizə qədərki vaxt ərzində İrəvanda oldu. İrəvanda görüşlər keçirdi. İrəvanın baş nazirinə, Ermənistanın baş nazirinə görüşdü. Prezidenti ilə görüşdü. Xarici İşlər naziri ilə görüşdü. Müəyyən məsələləri gündəmə gətirdi. Amma bu səfərlərdən biz heç nə gözləmirik. Beynəlxalq təşkilatlardan heç nə gözləmirik. Qurulan təkliflərdir, layihələrdir. Ötən dəfə də biz son olaraq ortaya qoyulan Minsk qrupu həmsədləri tərəfindən şərh olunan, izah olunan, elan olunan Dağlıq Qarabağ münaqişəsinin nizama salınması ilə bağlı planla, təklif olunan variantla bağlı danışdıq və orada Azərbaycanın maraqlarına cavab verən müddəalar yox dərəcəsindədir. Bunu biz bilməliyik. Hər kəs bunu bilməlidir. Bizi hansısa yalancı, ay ermənilərin fikri nəzərə alınmadı, ay format dəyişdirilmədi, özünüz aldatmamalıyıq. Ermənilər bunu çox gözəl oynayırlar. Maksimalist bir tədbir qoyurlar, təklif qoyurlar ortaya ki, format dəyişsin, qondarma rejimin nümayəndələri iştirak edəsin və onu da tutaq ki, hansısa beynəlxalq təşkilatlar, vasitəsilər qəbul eləmir və bunu da biz qələbə kimi təqdim edirik. Yenə də deyirik ki, bütün danışıqlarda Azərbaycan hakimiyyət də bunu bilməlidir, cəmiyyət də bilməlidir, beynəlxalq təşkilatlar da bilməlidirlər ki, Azərbaycanın bütün torpaqları Dağlıq Qarabağda daxil olmaqla, ətrafındakı 7 rayonda daxil olmaqla bir mənalı şəkildə qeyd-şərtsiz Azərbaycana qaytarılmalıdır. Danışıqlar yolu budur, danışıqlarda bu müzakirə olmalıdır, başqa heç də müzakirə olmamalıdır. Ona görə də bu Layçakın da, ATƏT-in fəaliyyətdə olan sədrinin də regiona səfərindən bağlı elə bir ümidlərimiz yoxdur. İrəvanda oldu, ümumi sözlərimi, fikirləri səsləndirdi. Bir dənə onu qeyd edə bilərik ki, tutaq ki, İrəvanda adətən bu vasitəsilə gedəndə bu hakimiyyətin tələblərinə uyğun olaraq mövqe tutmaya, bir deyək ki, konyuktur onlara sərf edən mövqe tutmağa çalışırlar. Amma orada da fikrini səsləndirdi. Yumşaq şəkildə səsləndirdi ki, formatın dəyişdirilməsi. Çünki ermənilər hər şey qalıb kənarda, indi formatı müzakirə obyektinə çeviriblər. Bax, deyirəm ki, onlar bu şəkildə oynamaq bacarırlar. Format olsun, olmasın. Formatla bağlı fikrini yumuşaq şəkildə çatdırdı İrəvanda. Ta ki, Azərbaycanda bir qədər qəti şəkildə, konkret şəkildə bildirmişdi, amma İrəvandakı görüşlərində məsələn o şəkildə qoydu ki, format tərəflərin hamısının məqbul elədiyi şəkildə, variantda dəyişə bilər. Yəni, bunu hardasa ermənilərə bir ayaq yerdə qoyur oradakı, yəni format dəyişə bilər, amma qarşılıqlı razılaşma olmalıdır. Və bilirsiniz ki, bununla bağlı Rusiyanın Xarici İşlər Nazirliyi də açıqlaması oldu. O da təxminən eyni mənada, eyni məzmunda açıqlama verdi ki, yəni formatı bu şəkildə dəyişdirmək olar. Amma digər məsələləri mən çəkmək istəyirəm ki, orada Azərbaycanın maraqlarına zərbə vuran məsələ. Bu, Azərbaycanda bilirsiniz, olarkən ATƏT-in fəaliyyətlərinin sədri, Dağlıq Qarabağın Azərbaycanlı icmasının rəhbəri və nümayəndələri ilə görüşdü. Orada isə, deyək ki, Dağlıq Qarabağ qanunsuz səfər eləmədi. Getmədi digər vasitəçilər kimi, digər Minsk qrupun həmsədirləri kimi, Dağlıq Qarabağı Xankəndidə su yoluna döndərmiş Kaspişik kimi. Getmədi, İrəvana dəvət elədi onları və İrəvana da onların dırnaqarası Xarici İşlər Naziri Malyan gəldi. Malyanı qəbul elədi. Malyan da danışlarda öz mövqeyini ortaya qoydu ki, format dəyişməlidir.
Və ən maraqlı məsələlərdən biri bunlar nəyi uyğunlaşdırmaq istəyirlər, balanslaşdırmaq istəyirlər. Dağlıq Qarabağda fəaliyyət göstərən Artsaq Qaçqınlar İttifaqı deyilən bir ictimai təşkilatın rəhbərini qəbul elədi. Yəni bununla nəyə işarə eləmək istəyir ATƏT-in? Yəni ola bilər nəzərdən qaçır bəzi ekspertlərin, amma biz heç nəyi nəzərdən qaçırmırıq. Artsaq Qaçqınlar İttifaqı nə deməkdir? Özünü bu şəkildə təqdim edən bir qurumun, bir qeyri-hökumət təşkilatının rəhbərini hansı məqsədlə qəbul edir ATƏT-in fəaliyyətdə olan sədri və o da Azərbaycana qarşı öz iddialarını böyük bir beynəlxalq təşkilatın, regional təşkilatın rəhbərinə çatdırmaqdan çəkinmir. Onlara nə üçün tribuna verirlər? Nə demək bunun mənası nədən ibarətdir? Onu yəqin ki, müəyyən bir dövrdə indi də görürlər mənası nədir, məzmun nədən ibarətdir, məqsədləri nədən ibarətdir. Amma birazdan sonra biraz da aydınlaşacaq. Bir də gördük ki, danışıqlarda o Qaçqınlar İttifaqının sədrini də, rəhbərini də dəvət edir iştirak edirəm. Baş istərdim ki, bu məsələyə diqqət edin ki, bu da sizin nəzərinizdə olsun. Bu ATƏT-in fəaliyyətdə olan sədrinin regional səfəri ilə bağlı yaxşı bir şey vəd eləmədi və onun ardınca olan hadisəni mən çatdırmaq istəyirəm ki, Paşinyan həm Brüsseldə görüşündən sonra, həm bu görüşlərdən sonra Dağlıq Qarabağın növbəti qeyri-qanuni, qanunsuz səfərini elədi və çox indiyənə qədər olmamış bu demokrat dırnaq arası bizim de Sərkisyandır, Kaçaryandır, onlara terrorçu kimi terrorçular olur və terrorçu kimi də yanaşırdı onlara. Onların hərəkətlərində də terrorçuların hərəkət kimi yanaşırdı. Amma bu Paşinyan göy demokratiyanın nümayəndəsidir. O, onlardan da pis terrorçu bir mövqə ortaya qoydu və beynəlxalq ictimai rəydən bəlkə güc aldı, qüvvət aldı və yaxud onların rəyini nəzərə almır. Dağlıq Qarabağ Xankəndinə qanunsuz səfər elədi və orada Ermənistanın və Dağlıq Qarabağdakı qondarma rejimi təhlükəsizlik şuralarının birgə iclasını keçirdilər. Bu nə deməkdir? Bu dünya nümayiş etdirməkdir öz mövqələrini. Dünya öz mövqələrini nümayiş etdirirlər ki, bizi orada nəzarət edən proseslərə, bizim nəzarətimizdədir hər şey. Yəni ona görə də bax bu məsələləri biz yenə də analiz edirik, baxırıq. Orada nəyi müzakirə elədilər, heç onun mənası yoxdur. Əsas o görüntü də ondan ibarətdir ki, Ermənistan Təhlükəsizlik Şurasının özlərinin vacib qurumlarından birinin icrasını Xankəndində keçirdilər və oradakı qondarma rejimin dırnaqarası təhlükəsiz şurasından bir yerdə keçirdilər. Orada müəyyən qərarlar, müəyyən müzakirələr aparırlar, qərarlar verirlər. Yəni bu açıq, aydın, işğalçı və ifaqçı bir mövqedir Ermənistan tərəfindən. Və buna da Azərbaycan tərəfi bir mənalı şəkildə qiymət verməlidir. Öz nəticələrimi çıxartmalı. Biz nə vaxta qədər dözməliyik bu hadisələrə, bu proseslərə? Bax, bundan çıxış eləməliyik biz. Bundan çıxış eləməliyik. Elə bu hadisələrlə, bu situasiyanın üst-üstə düşən və bu günlərdə mətbuata çıxan, bilirsiniz ki, ABŞ Dövlət Departamenti hər il ötən illə bağlı insan haqlarının dünyanın müxtəlif yerlərində pozulması ilə bağlı, vəziyyəti ilə bağlı hesabat dərc edirlər. Yəni, bu da indi hər bir dövlətin öz işidir, amma bu da Amerikanın müəyyən ölkələrin, dövlətlərin daxil işlərinə qarışmaq cəhdindən xəbər verir. Ona görə də biz burada indi onu müzakirə eləmirik, haqlıdır yoxsa haqsız deyil, indi dəb düşübdür. Ölkələr, ta ki, Çində də elə bir ənənə yaranıbdır. Hər il dünyada baş verən insan haqları ilə bağlı öz mövqeyini bildirir, bir hesaba dərc edirlər. Amma hər halda indi Amerika dünyanın super dövlətlərindən biridir və Amerika bu vəziyyətdə, bu şəraitdə növbəti dəfə, ötən 2018-ci ilin yekunlarına dair dünyada insan haqlarının vəziyyəti ilə bağlı sənəd, hesabat dərc elədi. Bu hesabatda bir bənd də Dağlıq Qarabağdakı vəziyyətə həsr olunubdur və orada göstərilir ki, yəni olduğu kimi deyirəm, separatçılar adlarını çəkmirdi, bütün belə bu şəkildə verir. Yəni Dağlıq Qarabağ separatçıları, Dağlıq Qarabağdakı erməni separatçı ifadəsini işlədə bilərdi. Amma bu şəkildə işlədə separatçılar Ermənistanın dəstəyi ilə, Azərbaycanın Dağlıq Qarabağ bölgəsinin əksər hissəsini və ona bitişik 7 rayonu nəzarətdə saxlamaqda davam edirlər. Yəni fikir verin, burada müəyyən deyək ki, özümüz üçün bir müsbət məqamları da qeyd edə bilərik ki, Dağlıq Qarabağ və onun ətrafındakı 7 rayon Azərbaycanın ərazisi kimi bir mənalı şəkildə bu sənəddə öz əksini tapır. Amma burada söhbət işğal faktından getmir, burada Ermənistanın işğalçılıq
hərəkətləri, işğalçı hərəkətləri arxa plana keçirilir. Bu torpaqlara separatçıların nəzarət etdiyi göstərilir. Hətta işğal sözü də işlənmir burada. İşğal sözü işlənmir, nəzarətdə saxlayır. Nə demək bu nəzarətdə saxlayır? Niyə bu cür qeyri-müəyyən formadan istifadə olunur? Eyni zamanda Ermənistanın burada məsuliyyəti kənara çəkilir. Yəni, separatçılar Ermənistanın dəstəyi ilə həmin əraziləri nəzarətdə saxlayırlar. Yəni, bax bu, bu da, bax o dediyimiz ATƏT-in fəaliyyətdə olan sədrinin bölgə səfəri ortaya qoyduğu məsələlər, bu da Amerikanın mövqeyi, bu qeyri-müəyyən bir mövqe izah olunur burada, ortaya qoyulur burada, nümayiş etdirilir burada. Və burada maraqlı bir ifadə də var ki, bunlar nə demək istəyirlər? Dağlıq Qarabağın əksər hissəsi. Nə deməkdir burada? Amerika kimi bir dövlət, hər şeyi nöqtəsinə qədər, vergülünə qədər araşdıran bir dövlət burada nəyə nəzər tutur? Niyə Dağlıq Qarabağın əksər hissəsi ifadəsini işlədirlər? Nə deməkdir bu? Aydın deyil. Yəni, qeyri-müəyyəndir. Bu da yəqin ki, ermənilərin sifarişi ilə müəyyən məqsədlərlə bu şəkildə bu formulovka ortaya qoyulubdur, bu şəkildə işlədilir. Yəni, bax, bu da yenə də deyirəm ki, Amerikanın rəsmi bu ilki açıqlaması işğal olmuş ərazilərlə bağlı işğal faktı işlədilmir. Yumuşaq şəkildə separatçıların Azərbaycan ərazilərini nəzərdə saxladığı qeyd olunur. Eyni zamanda ən əsası isə Ermənistanın bu proseslərdə sanki tamamilə yüngülvari bir dəstəklə kifayətlənibdir. Faktı deməkdən çəkinirlər. Və onların gözünün qarşısında Ermənistanın prezidenti, baş naziri, müdafiə naziri, müxtəlif vəzifəli rəsmi adamları Dağlıq Qarabağa səfər edib burada orduya baxış keçirirlər, burada açıqlamalar verirlər, burada iclaslar keçirirlər. Bu nə deməkdir? Bu işğal deyilmi? Digər tərəfdən isə nə qədər Ermənistanın burada silahlı qüvvələrinin yerləşməsi ilə bağlı hamısının əlində istənilən qədər məlumat var ki, Dağlıq Qarabağda tüm cəhfə boyunca Ermənistanın silahlı qüvvələri yerləşir. Dağlıq Qarabağda heç qondarım edəcəyim yox. İşğalçı Ermənistandır və bizim ərazimizdə yerləşən də işğalçı Ermənistan ordusudur. Yəni, bax, bu vəziyyət ona görə də bunu bir daha vurğuluyuruq və qeyd edirik ki, bu məsələlər Azərbaycan hakimiyyətinin diqqətində olmalıdır. Azərbaycan hakimiyyətindən biz bir daha qətiyyətlə, davamlı şəkildə soruşmaq istəyirik ki, müharibəni başlamaq üçün Azərbaycanın nəyi çatmır? Və bu situasiya bu şəkildə gedir. İndi bilirsiniz ki, Azərbaycan prezidenti ilə Ermənistanın başnazirinin görüşü hazırlanır. Və müəyyən bir ajiyataj da yaranır bunun ətrafında. O görüşdən biz nə gözləyirik? Əgər Ermənistan bugün heç kəsə baxmadan Azərbaycanın işğal olmuş ərazilərində gəlib özünün təhlükəsizlik şurası iclasını keçirir. Ermənistanın rəsmi nümayəndələri, Milli Təhlükəsizlik Xidmətinin rəhbəri gəlir Azərbaycanın işğal olmuş ərazilərinə, Füzuli istiqamətində, cəbhə xəttində yaxınlaşır. Oldun hələ o tərəfə, Füzuli tərəfə baxır, o biri tərəflərə baxır və rəsmi qaydada bildirir ki, biz heç bir torpağı, bu yaxınlarda mən gördüm, bir erməni xadimlərindən biri sosial şəbəkələrdə çıxışını yaymışdır ki, Ayrapetyan eyni mövqədə bu erməni rəsmisi o mövqədən çıxış edir, dövlət rəsmisi. Eyni zamanda onların dırnaqarası xadimləri də açıq şəkildə, deyək ki, sosial şəbəkələrdə televiziyalara verdiyi müsahibələrdir. Revizyalara, Rusiya telekanallarına verdiyi müsahibələrdir. Açıq şəkildə bildirirlər ki, onlar heç bir torpağı işğal etməyiblər. Yəni, artıq onlar məsuliyyəti də üzərlərinə götürürlər. Ermənistanın həmin əraziləri zəbt elədiyini göstərirlər. Və o zəbt işğal prosesini etiraf etmirlər. Və rəsmi şəkildə bəyan edirlər, açıq şəkildə, geniş şəkildə bəyan edirlər ki, biz heç bir torpağı işğal etməmişik. Bu ərazilər bizim ərazilərimizdir. Və biz öz ərazilərimizə qayıtmışıq, azad eləmişik həmin əraziləri. O cümlədən Füzuli, Ağdamı, Cəbrayli, Kəlbəcəri, digər əraziləri işğal yox, azad eləmişik. Və heç kədən çəkinmədən, heç kədən soruşmadan, heç kəsdən soruşmadan da həmin əraziləri öz əhalimizi, öz etnosumuzu gətirib yerləşdiririk. Rəsmi qaydada Ermənistan bu mövqeyini ortaya qoyur. Yəni, Ayrapetyanın sosial şəbəkələrdəki çıxışını bir diqqəti anicə cəlb eləmək istəyirəm ki, Azərbaycanda çox ciddi qıcıq da oldu, çoxlu şəhərlər oldu, etirazlar oldu ona qarşı. Amma mən orada bir fikirdə tutdum ki, və dedim də sosial şəbəkələrdə çıxışlarımda da dedim ki,
ermənilərin bu cür çıxışlarından istər Ayrapetyan olsun, istər Baqdasarov olsun, Rusiya telekanallarının ulduzu, dırnaq arası. Onların çıxışlarının onların özlərinə qarşı da istifadə eləməyi biz bacarmalıyıq. Açıq-açıq Azərbaycana qarşı Baqdasarov təhrib edir ki, Dağlıq Qarabağdakı separatçı rejim terror formalarından, metodlarından istifadə edəsə bu terrorizmə çağırışdır. Bunu biz istifadə edib, ona qarşı istifadə eləmək xüsusilə bizim Rusiyada olan diaspor təşkilatlarımız, hüquqşünaslarımız, eyni zamanda Ayrapetyanın bir ifadəsi çıxışında bildirdi ki, min il ərzində bizim dövlətimiz olmamışdı və min illik deyək ki, ayrılıqdan sonra, deyək ki, hicrandan sonra 1918-ci ildə dövlətimiz bərpa olundu. Yəni, birincisi burada Ayrapetyan açıq şəkildə etiraf edir ermənilər. Çünki özləri öldürürlər ki, göz Dağlıq Qarabağ onlarınmış, göz Stalin onları zorla Azərbaycana verir Dağlıq Qarabağı. Özləri özlərini bir şey deyirlər ki, min il sənin dövlətin olmayıb. Sənin özlərini dediyini, ha bu min il əvvəldə onu deyirlər, o Kirikiya dövlətini deyirlər ki, Kiçik Asiyada balaca bir dövlət, Azərbaycanın xanlıqlarından yarısı qədər, bəlkə də yarısından da az bir ərazidə Kirikiya adında bir dövlət olmuşdur. Dövlət də demək olmaz, onu ermənilər şişirdirlər. Və 1000 il ondan qabaq, 1500 il ondan qabaq heç nələr olmuyor, heç bir dövlətlər olmuyor. Amma bu 1000 ili etiraf edirlər ki, 1000 il biz dövlətsizlik şəraitində yaşamışıq. Bu etirafdan istifadə eləmək lazım, yəni fikrimi ona mən gətirirəm ki, buyurun çıxışlarda, müzakirələrdə, müəyyən televerilişlərində bizim dostlarımız, azərbaycanlılar, azərbaycanlı ekspertlər bu məsələlərdən istifadə eləməkdə bacarmalıdır. Amma yenə də qayıdıram dediyim fikrin üzərinə ki, ermənilər bu cür barışmaz mövqedədirlərsə, onların rəsmiləri də, onların deyək ki, o tele dırnaqarası ulduzları da bu mövqedən çıxış edirlərsə, biz onda bu danışıqları nə üçün davam elətdirməliyik? Və bizim Azərbaycan hakimiyyətindən sualımız ondan ibarətdir. Azərbaycanda hər kəsdən soruşsan, hər kəs deyər ki, bir ay, üç ay, beş ay nə qədər müharibə gedəcək, heç bizə maaş da verməyin, əmək haqqı da verməyin bizə. Bütün Azərbaycanın vəsaiti səfərbər olsun müharibəyə və müharibəmizi başlayaq qalib gələk. Hər bir Azərbaycanlı bunu deyə bilər. Yəni, mən təbii ki, heç kəsin adını amma ictimai rəyi öyrənirik. Görür insanlar içərisində o fikir ki, Azərbaycanın bu qədər gücü var, iqtisadi gücü var, maliyyə gücü var, ordusu var. Bu gücün qarşısında Azərbaycan nə üçün işğal faktına bu qədər böyük bir müddət ərzində dözür? Bax, bu sual. Qarşısında dayanırıq. Dözərdi o halda ki, görərdi ki, Ermənistanın mövqeyində geri çəkilmə var, başa düşürlər səhvlərini, tövbə eləmək istəyirlər. Dözərdi o halda ki, görərdi ki, beynəlxalq təşkilatlar, vasitəçilər, Minsk qrupu və digərləri Azərbaycanın maraqlarını uyğunluğunu məsələ qoyurlar ortaya, müzakirə olunacaqdır, müsbət bir qərar qəbul olunacaqdır. Onları görsəydi, deyərdi ki, nə, dözək, qan tökülməsin və s. və ilə. Bunların heç biri yoxdursa. Beynəlxalq təşkilatlar bizi itəliyə-itəliyə, təliyə doğru aparırlar, təliyə salmağa çalışırlar, quyuya salmağa çalışırlar. Bu beynəlxalq təşkilatların mövqeyidir və bunu da hər birimiz görürük. O tərəfdən də Ermənistan bu cür barışmaz mövqədə dayanıbdır. Onda biz niyə gözləməliyik? Nə çatmır Azərbaycanın müharibənin başlaması üçün? Daxili faktorlar hamısı yerində. Azərbaycanın bütün siyasi partiyaları dəfələrlə bəyan edilir ki, əgər Azərbaycan müharibənin başlayarsa, hökumət müharibənin başlayarsa, bir mənalı şəkildə hər bir partiya siyasi fəaliyyətini donduracaqdır və bütün fəaliyyətini qələbəyə yönəldəcəkdir, qələbəyə kömək, hakimiyyətə köməyə yönəldəcəkdir. Və bunu Qarabağ Azadlıq Təşkilatı da dəfələrlə bildirirdi ki, biz dəfələrlə demişik, təzyiq və dəstək siyasətindən mövqeyində dayanırız. Hakimiyyətə təzyiq edirdik ki, işğalçı Ermənistana qarşı müharibəni başlasın, başlayan anla Qarabağ Azadlıq Təşkilatı olaraq, Qarabağ sevərlər olaraq bir mənalı şəkildə hakimiyyətə dəstək veririk. Eyni zamanda kimsə hakimiyyətə arxadan zərbə vurmağa qalxarsa, ya siyasi müxalifət, ya hansısa beynəlxalq mərkəzlərlə bağlı olan başqa bir qüvvə, onların qarşısında dayanmağa biz hazırıq. Və bilirik ki, Azərbaycanda müharibə ilə Qarabağla bağlı olan təşkilatların hamısı bu mövqedədir. Və kifayət qədər də gücü var ki, istənilən təxribatın qarşısını alsınlar. Belə bir şərait var ortada. Bizim mövqeyimiz ondan ibarət ki, ölkənin daxilində hər tərəfli əlverişli vəziyyət yaranıbdır. 90-cı illərdəki kimi deyil, həm ordu zəif olsun, həm arxadan zərbə vurmağa müəyyən qüvvələr hazır olsunlar xaricdəki qüvvələrin təsiri ilə.
Daxildə tam münbit bir şərait var. Eyni zamanda xaricdən də tam münbit şərait var. Rusiya amilini şişirdirlər. Mən buradan dəfələrlə demişəm. Bir daha deyirəm ki, Rusiya amilini bu qədər şişirməyə ehtiyacı yoxdur. Rusiya özü elə bir vəziyyətdədir ki, əgər Azərbaycan müharibəyə başlayarsa, Azərbaycana qarşı heç bir cəza tədbiri açıq şəkildə Ermənistan tərəfindən çıxış eləməyəcəkdir. Ermənistana dəstək verməyəcəkdir. Rusiyanın özünün daxilində bu günlər Azərbaycanla münasibətləri həm ictimai rəy, həm rəsmi rəy, rəsmi mövqe Azərbaycanla əməkdaşlığa yönəlibdir, köklənibdir. Belə bir şəraitdə mən hesab edirəm ki, ən deyək ki, qorxulu amil, Rusiya amilidir, onu çəkməyə ehtiyac yoxdur. Rusiya amilini neytrallaşdıracaq, Türkiyə amili var, İran amili var, Pakistan amili var. Yəni, bax, bu amillər ortadadırsa, elə mən yeri gəlmişkən deyim ki, tutaq ki, İranla bağlı var gücü ilə müəyyən qüvvələr çalışırlar ki, mənfi reaksiya yaratsınlar, mənfi mövqə yaratsınlar. İranda ciddi şəkildə Azərbaycanla əməkdaşlıq maraqlı olan istək var, meyil var, həm rəsmi qaydada, həm ictimaiyyət səviyyəsində. Son olaraq da elə ötən həftə yenə də traktor futbol komandasının oyununda, yəni insanların, mən belə başa düşürəm ki, fikirlərini bir yerdə cəmləşdirmək üçün bir arenaya çevirilibdir stadion, futbol stadionu. Orada da bir daha, mən bildiyimə görə artıq orada elan eləyiblər, hər kəs bilir, vətənpərvərlər, Qarabağ sevərlər bilirlər ki, futbol maçının 27-ci dəqiqəsində ham ayağa qalxıb Qarabağ deməlidir. Qarabağ bizimdir, bizim olacaq. Qarabağa azadlıq. Elə bir ictimai rəy var İranda. Dövlət rəsmiləri tərəfindən Azərbaycana tam müsbət şəkildə münasibət bildirilir. Dövlət rəsmiləri İranın rəhbərliyi dəfələrlə bildirir ki, Azərbaycanla bu məsələlərdən müttəfiqdirlər və Azərbaycan tərəfindədirlər və Elmar Məmmədyarovun Azərbaycanın Xarici Nazirliyinin İrana son səfəri zamanı ən müxtəlif səviyyələrdə, həm prezident səviyyəsində, həm parlamentin sədri səviyyəsində, xarici işlər naziri səviyyəsində bir mənalı şəkildə bildirildi ki, Dağlıq Qarabağ münaqişəsi Azərbaycanın ərazi bütövlüyü çərçivəsində həll olunmalıdır. Bir mənalı şəkildə bildirildi ki, Azərbaycanın olan təhlükə İran özünə təhlükə hesab edir. Azərbaycanın təhlükəsizliyi İranın təhlükəsizliyidir. Ən yüksək səviyyədə bu nümayiş etdirildi, bu göstərildi. Ona görə də bu varsa ortada biz hesab edirik ki, bunu biraz da gücləndirməliyik. Və yaxud Pakistanın Azərbaycana mütəfiqliyini göstərir. Pakistan açıq şəkildə bildirir ki, əgər Azərbaycan müharibəyə başlayarsa, bir mənalı şəkildə bütün silah arsenalını, hətta nüvə silahı arsenalını da işə salmaqla Azərbaycanı müdafiə edəcək, Azərbaycanın tərəfində olacaq. Yəni, bu günlərdə də o məlumat yayıldı ki, səhv eləmirəmsə, gələn ay ya ay yarımdan sonra Pakistanda böyük dövlət bayramı olacaqdır. Həmin bayramda hərbi parad da nəzərdə tutulur və ilk dəfədir ki, Azərbaycanın müdafiə naziri orada iştirak edəcəkdir. Eyni zamanda paradda keçənlərin içərisində bir bölük Azərbaycan əskəri də iştirak edəcəkdir. Biz bunu Türkiyə ilə münasibətlərdə görmüşdük. Yəni, dostluğun, yaxınlığın, müttəfiqliyin əlamətidir. İndi Pakistanla bu münasibətlər artıq o səviyyəyə çatır ki, Azərbaycan əskərləri Pakistanda, dost, qardaş Pakistanda hərbi paradda iştirak edəcəklər müdafiə nazirimizdən bir yerdə. Yəni, bu münasibətlər ortadadır. Rusiya bu şəkildə deyir, neytrallaşdırır. Türkiyənin mövqeyi aydındır, İran mövqeyi aydındır, Pakistan bu şəkildə dəstək verir. Digər yerlərdən də Azərbaycana heç ağlımıza sığmayan yerdən dəstək gələcəkdir. Bizim əlimizi, qolumuzu bağlayan heç bir amil yoxdur. Ona görə bir soruşun hakimiyyətdə ki, nə üçün müharibəni başlamışsınız? Mən hər verilişimizdə bu sualı verirəm. Bəzilərini ola bilər ki, yorucu gəlsin ki, eyni şeyi təkrar edirik. Yorulmayacaq bunu təkrar eləməkdən. Və soruşuruq, istəyirik ki, bu cavab versin hakimiyyət, xalqa cavab versin. İnsanları yaxşıdır, müəyyən addımlar atılır, sosial yönümlü addımlar atılır, maaşlarla bağlı, pensiyalarla bağlı, banklarda kreditlərin silinməsi ilə bağlı. Yaxşıdır bunların hamısı. Amma bunlar cəmiyyətin müharibəyə köklənməsinə xidmət eləməlidir. Cəmiyyəti arxayınlaşdırıb, müharibə istəyindən, Qarabağın azadlıq istəyindən geri çəkməlidir. Ona görə də deyirik, əv fərmanı da verildi, o da birazdan onda üzərinə gələcəm, vaxt qalsa, onunla bağlı özümüzün mövqeyimiz var. Amma bax bu şəkildə bu sualın cavabını biz istəyirik. İstənilən teledebatda, iftar nümayəndələri ilə teledebatda,
rəsmi qurumların nümayəndələri ilə belə debatda, açıq debatda, sürətlə belə üzbəyüz, qapalı bir yerdə onun sualı cavabını istəyirik. Siz nədən çəkinirsiniz? Nə üçün müharibəni başlamırsınız? Və işğal nə vaxta qədər davam edəcək? Bu sualın cavabını biz hakimiyyətdən bir mənalı şəkildə hər dəfə tələb edirik və tələb edəcəyik. Keçirəm digər məsələlərə. Bu məsələlərdən biri gündəmi tutan, dünyanın gündəmi tutan bu terror aktı oldu Yeni Zelandiyada. Yeni Zelandiya sakit bir ölkə sayılırdı. Normal qarşıdurmanın olmadığı, cinayətlərin çox aşağı səviyyədə olduğu bir ölkə sayılırdı. Amma görünür ki, müəyyən mərkəzlər var, terrorçular hazırlayırlar. Və bu bir çox məsələlərə aydınlıq gətirdi ki, bu İslam terrorizmi deyib, İslam dünyasına zərbə vurmağa çalışanlara bir cavab oldu ki, hardasa, hansısa düşərgədə kimlərinsə tərəfindən, çox vaxtda xristiyanların tərəfindən, xristiyan dövlətlərinin tərəfindən, ölkələrinin tərəfindən, İslam adı ilə hazırlanan terror qruplarını işə salırlar, öz məqsədləri üçün istifadə edirlər, sonra deyirlər ki, bu İslam terrorizmidir, İslam qruplaşmalarıdır. Bəs indi bu nə ortaya çıxır indi, nədir? Çox ciddi şəkildə yəqin ki, dünyanın aparıcı mərkəzləri bu məsələni analiz edirlər ki, bu nə idi ortaya çıxdı? Bu, Zelandiyada, Yeni Zelandiyada baş verən bu hadisə nədən ibarət idi? Və çox hazırlanmış bir tədbir oldu. Xristiyan dünyasının adından ortaya çıxdı. Bilirsiniz ki, onun silahlarının üzərində müxtəlif dillərdə İslam dünyasına qarşı, Türk dünyasına qarşı törədilmiş hərbi cinayətlərin, suiqəstlərin əks olunduğu yazılar var və əsasən də xüsusən xristiyan dövlətlərinin dillərində, o cümlədən ermənilərin dilində Sarıqamış faciəsini bilirsiniz, Rusiya ilə Türkiyə, Osmanlı qoşunları arasındakı döyüşdə əskərlər həyatlarını itirmişdi və Türkiyədə hər il qeyd olunur yanvar ayında bu hadisə bütün Türk dünyası üçün də böyük bir faciədir. Türkiyə üçün, Osmanlı üçün böyük faciə idi. Onu erməni dilində yazırlar və göstərmək istəyirlər ki, orada Türk əskərlərinin ölməsi ermənilərin ürəyindən idi. Xristiyan dünyasının ürəyindən idi onu çatdırırlar diqqətə və digər Osmanlı'nın tarixində Sultan Murad'ın öldürülməsi ilə bağlı yəqin ki, hələ yadlarına düşməyib və yaxud yerləri çatmış silahın üzərində yazardılar erməni PKK-çılarının, erməni terrorçularının Türk diplomatlarına qarşı apardığı terror aktlarında yazardılar, sevinclə yazardılar. Yəni, bax, bu müəyyən mənada xristiyan dünyasının mövqeyini nümayiş etdirdi. Və çox dəhşətli bir hadisə oldu. Mən bir daha indi vermişdim başsağlığı, bir daha təəssüf edirik. Həyatını itirənlərə Allahdan rəhmət diləyirik. O yaxınlarına başsağlığı veririk və yaralananlar 50 nəfər həyatını itirdi orada. 50 nəfərdən artıqsa yaralanıbdır, vəziyyəti ağır olanlar da var. Allahdan şəfa diləyirik onlara. Və bu məsələni istəyərdik ki, dünya ciddi şəkildə müzakirə eləsin. İslam dünyası ciddi şəkildə müzakirə eləsin bunu. Bu məsələni elə belə bir şey deyil burada. Mahiyyətinə baxın siz məsələnin. Bir var ki, heç bir terroru biz dəstək eləmirik. Terrorçuların milləti də yoxdur, dini də yoxdur. Və bütün insanlığa qarşı cinayətdir terror hərəkətləri. Amma bir var ki, kimsə üzərinə bir, deyək ki, patlayıcı bağlayıb gedib, insanların çox dayandığı ya vağzalda ya bir yerdə özünü patladırsa, bu konkret olaraq hansısa millətə və yaxud dinə qarşı çevrilməyib. Amma burada məhcidə girərək, məhz müsəlmanlara qarşı, İslam dininə qarşı yönəlmiş bir hərəkətdir bu. Müsəlmanları öldürmək məqsədin gödürdü. Yəni, burada söhbət ondan gelir ki, konkret hədəf seçirlər artıq. Çox pis bir göstəricidir bu. Həddindən artıq pis göstəricidir. Yəni, məhcidə müsəlman da ancaq, başqa heç kəs yoxdur. Özdə orada qadınlar da var, uşaqlar da var. Və mən sizə bir şey də deyim, 1994-cü ildə indi İslam dünyasını bəzən ittiham edirlər ki, o simetlilər deyilir və yaxud o canlı şəhidlər özünə qumbara bağlayıb, patlayıcı bağlayıb, yer patladanları ittiham edirlər. 1994-cü ildə İsrailin Hebron şəhərində bir nəfər Qolşteyn adında gənc yahudi müsəlman məscidə girdi və müsəlmanları ateş açmağa başladı. Bax, indiki necə olmuşdu, bax, 1994-də görür neçə il əvvəl idi. Və həmin orada 30 nəfər adamı qətlə yetirmişdi, özdə onların içərisində xeyir uşaqlar da var idi. Orada yığışan insanlar
yani həyatı ilə risk edərək onun üzərinə düşmüşlər, avtomat əlini alıb öldürmüşlər, döyüb öldürmüşlər. Bu günə qədər də İsraildə həmin o Goldstein milli qəhrəman kimi təbliğ olunur. Amma bu budur. Kökünü orada axtarmaq lazımdır. Və mən sizə deyim ki, həmin o 94-cü il hadisəsindən sonra Goldsteinin məscidə girib insanları o şəkildə qətlə yetirməsindən sonra oradakı İslam qruplaşmaları öz içərilərindən o simetrikləri, o həyatını o şəkildə həyatına qəsd edənləri, gedib patlayış törədənlərin yetişdirməyə başladılar. Ondan sonra meydana çıxdı o İslam qruplaşmalarının cavab bir aktı kimi. Yəni də bəraət qazandırmır. İnsanlığa qarşı cinayətdir. Dinc əhaliyə qarşı addımlar atmaq heç bir ad altında olmaz. Amma tarixinə də baxırıq, kökünə də baxırıq ki, hardan bəhrələndi, niyə ortaya gəldi? Yəni, bax, bu məsələni də mən yada salmaq istəyirəm. Ona görə istəyirəm ki, Yeni Zelandiyada baş verən bu hadisə açıq şəkildə müsəlman ölkələrinə hədə, müsəlmanlara hədə, türklərə hədə, Türkiyənin rəhbərinə qarşı hədə, açıq şəkildə çox pis istiqamətdə hadisələri yönəldirlər. Və onlar da elə bir hazırlanıbdır. Bilirsiniz ki, bir 10 nəfərə qədər qrupda adam olubdur onu hazırlamaq üçün. Uzun müddət hazırlıqlar həyata keçirmək üçün onu. Onu elə belə təkcə kimlərsə fərdi adamlar öz təşəbbüsü ilə onu eləyə bilməzdilər. Mərkəzlər tərəfindən hazırlanır. Və bilməlidir mərkəzlərdəkin bunu eləməklə nəyə nail olmaq istəyirlər? Müsəlmanları qorxutmaq istəyirlər və yaxud nə istəyirlər? Amma o əks reaksiya verəcəkdir. Xristian dünyasının başa düşməlidir. Mən təqdir edirəm Yeni Zelandiyanın rəhbərliyi bir mənalı şəkildə pislədiyi müsəlmanların, həyatını itirənlərin yaxınlarının, yaralıların, xəsarət alanların yanında oldular, baş çəkdilər və çox təbii şəkildə, mən səhmi şəkildə gördüm ki, onlar da baş vermiş hadisədən çox narahatdılar və heyfsənirlər. Bu, yaxşı bir hal oldu. Yaxşı bir hal oldu ki, görünməzliyə vurmadılar, süni şəkildə münasibət olmadı. Yəni, ona görə də, bax, bu hadisədə mən istəyirəm ki, müəyyən baxış bucaqları ilə dəyərləndirilməlidir və qarşısını almaq üçün addımlar atılmalıdır. Digər bir məsələ mən üzərində dayanmaq istəyirəm. Bugündən Azərbaycan cəmiyyətində geniş şəkildə qeyd olunur. Yəni, Noruz bayramı ərəfəsində Azərbaycan prezidenti humanist bir addım attı, əf fərmanı imzaladı. Bu əf fərmanı ilə çoxlu sayda, deyək ki, siyasi məhbuslar sayılanlar, çünki onunla bağlı bir mənalı fikir yoxdur, azadlığa çıxdı. Xeyri digər adamlar da, yəni siyasi məhbus salmayanlar, həbsdə olanlar azadlığa çıxdılar. Buna görə mən hesab edirəm ki, düzgün bir addımdır və Azərbaycan hakimiyyəti altında cəmiyyətdə qarşılıqlı milli barışıq, yaxınlaşma, bir harmoniya vəziyyətinin yaranması, həm də Qarabağın azadlığı üçün vacibdir bu. Bugünlər biz prezidentə də müraciət göndərdik. Ümumiyyətlə təşəkkürümüzü bildirdik. Eyni zamanda ömürlüklərin də ilk dəfə bu əf fərmanında yer almasını müsbət bir hadisə kimi dəyərləndirdik. Yəni, onun görə də hesab edir ki, bu cür adımlar daha çox atılmalıdır. Cəmiyyətdə müxtəlif qütblər bir-birinə doğru yaranmalıdır, yaxınlaşmalıdır. Və hamı da bilməlidir ki, bu vətən, bu bizimdir, bu dövlət bizimdir. Bugünlər hakimiyyətdə kimin oturmasından, müxalifətdə kimin olmasından heç bir fərqi yoxdur. İnsanın hər biri müvəqqətidir, hakimiyyətdə oturan da müvəqqətidir bu dünyada, ona qarşı çıxan da, amma qarşılıqlı addımlar atılarsa, bu cəmiyyətin, dövlətin bütövlükdə inkişafına, güclənməsinə xidmət edəcək, əbədi olmasına xidmət edəcək. Bu dövlətə, dövlət bizə Allah Taala tərəfindən bir hədiyə olaraq verilibdir və buna kim qəsd edirsə hakimiyyətdə oturan və yaxud hakimiyyətdən kənarda olan müxalifət deyən özünə qəsd edirsə, onun bünövrəsinə, onun himinə zərbə vurursa, laxladırsa, o Azərbaycan dövləti, Azərbaycan milləti qarşısında məsuliyyət daşıyır, lənətlənəcəkdir. Ona görə də bax, bu adımları biz müsbət dəyərləndiririk. Amma təsir elədiyimiz məqamlar da var. Bunu da nəyə izah edirik? Yəni, bu əf fərmanı verildi. Bizdə belə bir təsəvvür yarandı ki, dustaqları yenə də biz kateqoriyalara bölmürük, hər birinə göz aydınlığı verir yaxınlarına, özlərinə. Yerdə qalanların hamısının qapısının tezlik açılmasını arzuluyuruq. Amma elə belə bir təsəvvür yaranır ki, bu dustaqlarımızın içərisində də yetimləri var və arxasında dayananları var. Kimin arxasında Qərb dayanırsa, Amerika dayanırsa, Avropa dayanırsa, yəni onlara siyasi dustaqlar deyirlər, onların əksəriyyətini açdılar, buraxdılar azadlığa. Belə çıxır ki, biz özümüz öz daxili məntiqimizdən qərar qəbul eləmirik.
kiminin arxasında tutaq ki, Rusiyada kimsə dayanırdı, hökumət və yaxud digər, onlara da xoş münasibət oldu. Amma kimlərinsə arxasında İslam dünyası dayanır. Yenə də mən deyirəm ki, bizim Qarabağ müharibəsində sökənəcəyimiz yer İslam dünyasıdır. İslam həmrəyliyidir. Müsəlmanlar bizim arxamızda dayanacaqlar. Bizlə bir yerdə çiğin-çiğinə vuruşacaqlar. Ona görə də həbs olunanların içərisində müsəlmanlar, yəni İslam dininin peşəkar şəkildə riayət edənlər, ibadət edənlər o adamlara xüsusi bir münasibəti görmədi çox təəssüf ki. Yəni ki, arxasız, dayanıqsız kateqoriyalardan biri bunları gördük biz. Yəni müəyyən sayda onlara da sevinirik biz. 8 nəfər səhv eləmirəmsə, din xadimi və yaxud dini çıxışlara görə hardasa həbsdən azad olundu, amma xeyli sayda tanınmış ilahiyyatçılar həbsdə qaldılar. Bunu biz hesab edirik ki, bu istiqamətdə adımlar atılmalıdır, düzgün adımlar atılmalıdır o istiqamətdə də. Digər kateqoriya arxası boş olan, yetim olan kateqoriyalar bizim Qarabağ döyüşçüləri, Qarabağla bağlı olan insanlar. Yəni 3 nəfər amma 13-ü həbsdə qaldı. 23 ildir, 24 ildir onlar həbsdədirlər. Yəni Elçin Əmiraslanov, Səfa Poladov, Arif Kazımov. Qarabağda bunlar döyüşüblər. Düşmən qanı axıdıblar. Öz qanları da axıdıblar. Elçin Əmiraslanovun başının yarısı yoxdur. Plastik materialdan düzəldi, sintetikadan düzəldiblər. Canını qoyubdu o yolda. Ondan sonra nə hərəkət olubdu? Hansı bir cinayətdə iştirak edibdi? Bunların heç birinə qarşı biz söz demirik ki, onun demirik ki, nahaq yerə yatıbdır. Amma söhbət ondan gedir ki, bu adamların dövlət qarşısında xidmətləri nəzərə alınmalıdır. Qarabağ müharibəsində iştirakı nəzərə alınmalıdır. Məmməd Məmmədov cəmisi 20 yaşı olanda 16 il bundan əvvəl indi 36 yaşı var. Bir dəstənin içərisinə girmişdi. Oradan buradan evdən nəyisə satmışdı. Kasıb yoxsul bir ailədəndir. Atası da yoxdur. Anası xəstədir. Bəlkə də nə bilim, nə cür onlar yaşayırlar, nə cür həbsxanaya gedib gəlirlər, bir Allah bilir ona. Yə, bu adam, bu gənc, o vətənpərvərlik hissi ilə Qarabağa gedib Partizan müharibəsinə başlamaq istəyirdi. Bu adam 16 ildir ömürlük həbs cəzası çəkir. Niyə buna bu humanistik göstərilməməlidir? Niyə o buraxılmamalıdır, həbsdən çıxılmalıdır? Yenə də qeyd edirəm ki, müsbət cəhət odur ki, ömürlük məhbuslardan bu dəfə 3 nəfərinlə bağlı, yəni ümumi əhv fərmanında olmurdu adətən ömürlük məhbuslar. Çox nadir hallarda Avropa 100 dəfə, 150 dəfə təkid edəndən sonra kimisə salır da istisna al kimi. Amma normaya çevrildiyini görürük ki, ömürlük məhbusların üzərinə xərcləmək olmaz. Birincisi ona görə ki, onlar bir çox hallarda törətdikləri cinayətə görə həddinə artıq ağır cəzalıblar. Ömürlüyə düşmürdü onlar. Yanlış istintaq gedirdi onların haqqında, yanlış məhkəmə prosesi gedirdi onların haqqında. Yəni məsələnin bu tərəfi də var. Onların hamısının üstünə xətt çəkmək ki, ömürlükdür, da getdi buna, heç kəs maraqlanmasın. Elə bir əhvaldır ki, var idi. Amma bilirsiniz ki, ömürlük məhbuslarının hüquqları müdafiə komitəsi yaradıldı bir il yarım bundan əvvəl. Və o fəaliyyət ictimailəşdirilməsi nəticəsində mən hakimiyyətə, hakimiyyətin, dövlətin rəhbərliyinə təşəkkürümü çatdırmaq istəyirəm ki, o ictimailəşdirilmənin nəticəsi olaraq ömürlük məhbuslarla bağlı fikir mövqe dəyişdi. Yəni bu da birinci dəfədə artıq fərmanında hər hansı bir istisna kimi yox, norma kimi ömürlük məhbuslar da yer aldılar və 3 nəfər onların biri Yadigar Baxşəliyev 24 ildə artıq həbsdə yatır. Onun ömürlük həbs cəzası 25 illiklə əvəz olundu. Digər 2 nəfər Daşqın Quliyev və Kamil Sədrəddinov onlar da hardasa deməli 18-19 ildir həbsdədirlər ömürlük həbs cəzasında, onlara da 20 ilə əvəz olundu. Bu humanist bir addımdır, bunu biz dəyərləndiririk və təşəkkür edirik. Amma yenə də deyirəm ki, o arxasız adamlar cəzasında oldu. 27 il Əli Quliyev adında məhbus var, hələ Sovet dövründə tutulubdur. 89-cu tutulubdur, sonra buraxılar təzdən tutublar 91-də. 27 ildir bu adam ömürlük həbs cəzası çəkir. Yəni canının elə bir ki, yarısı qalıbdır. Özdə biz Qobustan məhkəməsinin rəhbərliyi ilə müəyyən əlaqələr saxlayırıq, müəyyən məlumatlar alırıq. Çox nizam-intizamlı bir dustaqdır. Yəni nəyəsə qarışsın, nəyəsə etiraz eləsin, nəyəsə daxili yaşayış qaydalarını pozsun, yoxdur bu adamda. İndi də ağır xəstədir.
Yəni o adam nə üçün 27 il həbsdə yatan bir insan özdə istintaqı da o dövrdə əsaslı getməyibdi. Yəni elə bir ki, Sovet dövrünün dağılan dövrü idi, yeni müstəqillik yaranan dövrü idi, heç əhmiyyət də vermirdilər. Və o dövrdə haqqında qərar da düzgün çıxarılmamışdı onun, amma bu adam 27 ildir orada yatır, xəstədir. Nə üçün o vəziyyət nəzərə alınmalıdır? Şakir Rızaxanov, yəni sözünü deyən bir insandır. Mən hesab edirəm ki, o əgər həbsdən çıxarsa, Azərbaycan cəmiyyəti üçün çox yararlı bir insan ola bilər. Və yaxud digərlər, yəni mən xeyli bugünlərki prezidentə müraciət göndərdik, həmin müraciətdə hamısının adlarını yazmışıq ki, xahiş edirik ki, bu adamlar da stolunuzun üstündə olsun, əlinizin altında olsun, növbəti əf fərmanlarında bu adamlar nəzərə alınsın hökmən. Hökmən nəzərə alınsın. Yəni, Yaşar Pənahpur çox vətənpərvər bir insandır. Namus, kişi sözü üstündə hadisəyə düşübdü. O da haradasa 20 ilə yaxındır artıq həbsdədir. Yəni, bu adamın da vəziyyəti nəzərə alınmalıydı. Hesab edirik ki, ömürlük məhbuslarla bağlı bir konsepsiya artıq gedir, prezidentin sərəncamları da oldu, qanunla dəyişiklər də oldu bununla bağlı. Konseptual şəkildə və praktiki şəkildə həyata keçirilməsinə başlanılmaq lazımdır. Necə ki, bax, bu əhv fərmanında nümunə göstərildi ki, 25 ilə də yendirmək olar, hətta 20 ilə yendirmək olar. Yəni, bu vacib bir məsələdir. Bu bir prezident deyirlər də qanunda. Bu prezident yarandı ki, ömürlük məhbuslarının cəzasını 20 ilə də yendirmək olar. Onu təkcə əhv fərmanları ilə yox, qanuna uyğun olaraq məhkəmələrin qərarı ilə də onu həyata keçirməyin normaları fikirləşmək lazımdır artıq. Belə, bir şey də mən elə burada ömürlərlə bağlı demək istəyirəm, bizə müraciət edirlər. Eldar Mahmudovun Milli Təhlükəsizlik Nazirliyinin rəhbəri olduğu dövrdə qurama işlər çox olubdur. Adamlar yanlış olaraq, cavan-cavan uşaqlar damısı, terrorizmi də, güya nəysə hansısa terror hərəkətləri hazırlamaqda ittiham ediblər. Yəni mən yadıma gələnlərdən Samir Saniyev var, cavan, savadlı bir oğlandı. Sonra Natiq Mirzəyev var, savadlı bir oğlandı, hərdən mənim məktublar yazır. Yəni, bu məsələləri mən isə bilirəm ki, diqqətlə yanaşmaq lazımdır ki, həmin dövrdə hansısa raportu vermək üçün və ya hansısa qələz məqsədi ilə Eldar Mahmudovun vaxtında adamlara bu cür zülm olunurdu və onlar 50 ayaqlı ömürlük həbsə göndərilirlər. O insanların vəziyyətinə yenidən baxılmalıdır. Və bizə xeyli vaxtı Gürcüstandan bir ana, xəstə ana müraciət edir. Bilirsiniz ki, 11 il əvvəl azı deyirik, Neft Akademiyasında bütün Azərbaycanı lərziyə salan bir hadisə baş verdi. Və hadisənin əsl törədənlər də tutulmadı. Amma xeyli günahsızlardan həbs olundu və ömürlük yalanları var onların içərisində. Cavidan Əmirov, Gürcüstan vətəndaşıdır. Anası gələb çata bilmir, telefonla danışır çox vaxt. Ki, mən yanına gedə bilmirəm. Ekstradisiya olunsun, Gürcüstan və Azərbaycan arasında müvafiq uyğun müqavilə var. Bunlar, müəyyən məmurlar 100 dərə yol tapırlar, bəhanə tapırlar ki, demir ki, azad edir. İndi haradasa 11 ildir cəzasını çəkir, göndərsin, heç olmasa yanına gedib gələ bilsinlər. Onda yaşarası, anası orada yaşayır. Qohumları orada yarışır, maniyolur anlandırlar. Yəni, bax, bu məsələləri bu əhv fərmanı ilə bağlı demək istədim ki, müəyyən qədər ictimailəşdirək, eşidənlər, bilənlər, məlumat olanlar bu məsələləri diqqətlə saxlasınlar. Və bir xoş formanda, bayaqlar mən dedim ki, müharibəni başlamaq lazımdır. Ona uyğun olaraq təlimlərin keçirilməsini xüsus olaraq vurğulamaq istəyirəm ki, 5 günlük Azərbaycanda 10 mindən artıq şəxsi heyətin tankın, texnikanın, aviasiyanın iştirakı ilə təlimlər keçirilir. Düşməni, hələ görür, biz müharibəni başlasaq düşmənlərin içərisində hansı bir vəziyyət yaranacaqdır. Müharibəni başlamamışıq, hərbi təlimlər keçiririk. Ermənistanda 100 dənə versiya ilə sürürlər ki, Azərbaycan hərbi təlimləri elə bir səviyyədə keçirir ki, sanki bir anın içərisində həmin hərbi təlimlər müharibəyə çevriləcəkdir. Düşmən bizə bunu qiyməti verir. Biz də bunu arzulayırıq ki, o hərbi təlimlər keçirdin, birdən də hərbi təlimlər müharibəyə keçdi. Yenə deyirəm ki, müharibədən heç kəs qorxmasın, çəkinməsin. Bəzən görsün, deyirəm ki, müharibə adını işlətməyin, antiterror əməliyyatı olsun. Qardaş, qutarmaq lazımdır bu söz oyunlarından. Mənim torpağım işğal altındadır. Mənim torpağımı Ermənistan işğal edirdi kimisə köməklə, nə iləsə. Mən də onu müharibə ilə vurub torpağımdan çıxartmalıyam. Mən Ermənistanın torpağına getmirəm ki, əslində o bizim torpağımızdır. Ən azından Zəngəzur bizə qaytarılmalıdır.
Naxçıvanla Azərbaycanın yerdə qalan ərazisinin arasında bu Zəngəzur ermənilərin yaşadığı bir torpaq kimi niyə qalmalıdır? Azərbaycanlılar yaşayırdı son hadisələrə qədər. 1988-ci ilə qədər hamısı Azərbaycanlılar yaşayırdı. Yoruz, Qafan hamısı Azərbaycanlılar yaşayırdı. O ərazi də bizə qaytarılmalıdır. Azərbaycanın uğurlu hərbi əməliyyatlara başlayandan sonra bir istiqamətdə ora olmalıdır. Naxçıvanla Azərbaycanın yerdə qalan ərazisinin arasındakı bu erməni üzr istəyirəm pazı götürülməlidir. Ayrı bir haqqımız da var bizim ona. 1920-ci ildə o ərazilər Ermənistanın nahaq yerə verilibdir. Qanunsuz olaraq verilibdir. Nəriman Nərimanovun bir dənə bəyanatı ilə verilibdir. Heç bir hüquqi əsası yoxdur bizim torpağımızda onlar. O 20-ci ildə verdilər onu. Onun görə də müharibəni başlamalı və hərbi təlimlərində xoşa gələn cəhət ondan ibarət oldu. Ən vacib cəhət ondan ibarət oldu ki, bu hərbi təlimlərdə hücum formaları məşq olundu. Nümayiş etdirildi. Müdafiə yox, hücum. Hücuma keçmək bir qoyulmuşdu. Düşmənin içərisində dərinliklərindəki hərbi və strateji obyektlərin vurulması məşq edildi Azərbaycan ordusu. Eyni zamanda əsas məsələlərdən biri düşmənin ilk müdafiə xəttinin, möhkəmləndirilmiş müdafiə xəttinin yarılmasını məşq edir Azərbaycan ordusu. Çox gözəl bir impulsdur bu, gözəl mesajdır. Bu mesaj davam etdirilməlidir və müharibədə bu təlimlərin davamı olaraq müharibələ başlamalıdır. O təlimlərin mənası, təlimlərdə deyir ki, nə qədər çox tər töksən, qan töksən, döyüşdə o qədər asandır olar. Onu əlavə olaraq mən demək istəyirəm ki, o təlimlər ki, anında müharibəyə, real müharibəyə çevrilmir, o təlimlərin mənası yoxdur. Vaxt vardır, təlimlər də keçirilmiş Azərbaycan ordusunda. Biz həmişə Azərbaycan ordusunu müdafiə eləmişik, təbliğ eləmişik. Tənqid elədiyimiz hədəf oydu ki, niyə biz eşitirik ki, Ermənistan işğal olmuş ərazilərini təlim keçirilir, Azərbaycan ordusu ilə bağlı belə bir söz eşitmirik biz. Hanı təlimlərimiz? Hanı bizim ilmi məktəblərimiz? Yəni şükürlər olsun ki, son illərdə geniş şəkildə Azərbaycan ordusunun silahlı qüvvələrinin təlimləri keçirilir. Yaxşı aldı, amma bu təlimləri ilə dayanıb qalacaq isə onun əhəmiyyəti yoxdur. O təlim ki, müharibəyə keçmir, döyüş əməliyyatına çevrilmir, o təlimləri keçirmənin heç bir mənası yoxdur. Belə, bu məsələlərdə sizinlə danışdıq. Qatın tarixindən rubrikasında bir məsələni demək istəyirəm ki, 2000-ci ildə Qarabağ Azadlıq Təşkilatı bərpa qurultayında bərpa olunandan sonra, yəni 1993-cü ildə yaranmış Qarabağ Azadlıq Hərəkatı 2000-ci il yanvar ayının 28-də Qarabağ Azadlıq Təşkilatı şəklində bərpa olundu. Azərbaycanın tanınmış ziyalıları, hərbiçiləri həmin təşkilata daxil oldular o dövrdə və ondan sonra da bizim ilk ən böyük, yəni mən hər dəfə deyirəm, gəlib çatanlar artıq vaxt qalmır. 2001-ci il dekabr ayının 22-sində Böyük Qarabağ mitingi keçirdi Qarabağ Azad Təşkilatı. Bütün partiyalarla görüşdü, bütün partiyaları dəvət elədi. İctimai təşkilatları, Qarabağ təşkilatlarını, veteran təşkilatları hamısını dəvət elədi ki, bu mitingdə iştirak edəsində bir ümumi Azərbaycan mitingi idi və partiyaların içərisində də o dövrdə qarşı durma var idi. 2000-ci ildə kimsə parlament seçkilərinə getmişdi, onlara düşmən gözü ilə baxırdılar. Biz ilk dəfə həmin dövrdə Azərbaycan cəmiyyətinin böyük bir hissəsinin Qarabağ ideyası ətrafında birləşdirə bildik. Birləşdirə bildik. Mən ötən dəfə demişdim ki, Qarabağ dünya Azərbaycanlılarının milli ideyası mövzusunda növbəti ilk abzası, ilk hissəsini demişdim mən. Bu dəfə onu davam elətdirəcəkdim, amma mən görürəm ki, artıq vaxt çatmır, suallar da gəlibdir. Növbəti canlı yayımızda inşallah o məsələnin üzərində qaytarıq o ideyanı. Amma həmin dövrdə 2001-ci il dekabr ayının 22-də Qələbə meydanında izdihamlı bir miting keçirildi. Və Azərbaycanın bütün partiyə rəhbərləri orada iştirak edədilər. Yəni İsa Qəmbər, Əli Kərimli, Sabir Üstəmxanlı, İlyas İsmailov, Lalə Şövkət xanım və digərləri, hamısı bütün partiyaların rəhbərləri orada iştirak edədilər. Hamısı da eyni mövqədən çıxış elədilər və həmin mitingin bəlkə də bugünə qədər qulaqlarımızda səslənən ibrətamiz sözü, çağırışı Azərbaycanın ümumlu şairi, böyük şairi Famil Mehdinin çıxışı oldu. Famil Mehdi çıxışında dedi ki, xəstə idi, ağrıyırdı, dedi ki, mən Qarabağsız ölmək istəmirəm. Ölüm haqdır, bilir, amma Qarabağsız ölmək istəmirəm. 2001-ci ildə, 18 il bundan qabaq, o arzı ilə, bundan da iki sonra dünyasını dəyişdi Famil müəllim, Qarabağsız dünyasını dəyişdi, Allah rəhmət eləsin. Yəni o mitingin elə qayəsi oldu o. Əsas çağırış oldu, əsas şüarı oldu ki, mən Qarabağsız ölmək istəmirəm. Bugünlərdə onu deyirik ki, biz
cavan olduq, yaşlı olduq, fərqi yoxdur. Biz Qarabağsız ölmək istəmirik. Biz qayıdıb Qarabağımızda, öz torpağımızda ölmək istəyirik, öz qəbirstanlığımızda dəfn olmaq istəyirik. İstədiyimiz budur. Dostlarımızdan biri bir dəfə dedi ki, mən ona görə Qarabağa qayıtmaq istəyirəm, Qarabağdan azad istəyirəm. Həm də ona görə ki, məni öləndə orada dəfn eləsinlər. Mənim oğlum, nəvəm, nəvələrim harada yaşayacaqlar bilinmir. Özləri dünya ilə qloballaşıbdır. Amma harada yaşayır, yaşasın deyəndə ki, mən Qarabağlıyam, sübut üçün desin ki, babamın qəbri oradadır, nəvəsi desin. Yəni, bax, insanlar bax, bu cür səmimi şəkildə Qarabağ sevgisini ifadə edirlər. İnşallah, oldu. O da olacaqdır, o nəticədə olacaq. Suallarımız gərəkdir, qısaca. Fazil Məmmədov, əleykümsalam deyir bizi. Çox sağ olun. Məhəmməd Əli Mustafa, salam deyir, sağ olun. Sizin də bayramınız mübarək olsun. Araz Zayıf, əleyke salam. Qorxmaz Əşrəfov, salam deyir. Azad İlyasov, danışılara son, Qarabağa gedən yol müharibədən keçir. Çox gözəl Azad bəy, tam mövqələrimiz üst-üstə düşür. Eldəniz Məmmədov, bizim özümüz heç bir mübarizə aparmırıq. Onu bunun günahsında tuturur. Azərbaycanda xalq birliyi yoxdur və ona görə də hakimiyyət tutarlı adımlar ata bilmir. Doğrudur, Eldəniz bəy, o birliyi nümayiş etdirməliyi çatışmayan cəhətimizdir, biz də çalışırıq ona. Fariz Bayramov, mən yenə də deyirəm, Azərbaycan hökuməti Kremlin təzyiqi altındadır. Ona görə də Qarabağın məsələsinə dözürük. Fariz bəy, dedik onu bizlər, çıxışımda da mən dedim ki, qorxmaq lazım deyil, hakimiyyətdə biz də o üzərinə gedirik. Biz də deyirik ki, Rusiya faktorunu o qədər də şirtməyə ehtiyac yoxdur. Hərəkət edirsən, başlayırsan, sən Rusiya da işin edəməyəcəkdir. Abbas oğlu, indiki düşdüyümüz durumda Qarabağın azadlığı naminə uzanan əli geri itələmək yox, onu sıxmaq gərəkdir. Kim bir addım barışığa doğru atırsa, o birisi iki addım atmalıdır. Vaxt kifayət qədər uzanıb, vaxtın uzanması isə ermənilərə sərf edir. Tüm bunları nəzərə alaraq hər şey vətən üçün, hər şey cəbhə üçün fikri ilə cəmiyyət köklənməli və torpaqlarımızın azadlığı müharibəsinə başlamalıyıq. Ayrı yol görsənmir. Abbas oğlu bəyin fikrini mənə oxudum, fakir şəkildə oxudum ki, onu da elə onun fikirlərini mən sizə çatdırım, canlı yayımızdan istifadə edirəm. Tam dəstəkləyirəm Abbas oğlu fikrini. Birliyə doğru, hamı bir-birinə doğru əl atmalıdır, əl uzatmalıdır. Uzana əli kəsmək lazımdır. İntriqalara, boş-boş danışıqlara son qoymaq lazımdır. Şahin Məhərov, Akif bəy, əgər düşmən bizi tərifləyirsə deməli eyvimiz çoxdur. Aydındır, Şahin bəy, düşmən təbliğsə ona tam ehtiyatla yanaşmaq lazımdır. Tam şəkildə ehtiyatla yanaşmaq lazımdır. Qorxmaq lazımdır. Mən dostlarımızla deyək ki, çoxlu sayda dostlarımız var içərisində çoxları bir fikir deyirlər ki, mənə tərifləyəndə qorxuram, görə ki, məsələn, nə sarsaqlı eləmişəm ki, mənə tərifləyirlər. Tərifdən xüsusilə düşmən tərəfindən gələn tərifdən qorxmaq lazımdır. Amma bilmədim onu nə mənada dediniz. Mən düşmənlərdən hələ indiyənə qədər bizi təbrikləməklərini eşitməmişəm. Azərbaycanlı və yaxud kimisə təbrikləməklərini eşitməmişəm. Allah ondan uzaq eləsin. Onda deməli, ermənilər başlasalar bizi təbrikləməkən, Azərbaycan nə gözəl prezidenti var, Azərbaycan nə gözəl milləti var, onda bizim axırımız olar. Mən yadımdadır, 90-cı ildə 20 yanvardan sonra bilirsiniz, ermənilər özləri öz günahlarına görə, öz xəcalətlərinə görə, cinayətlərinə görə Bakıdan çıxırdılar. Mən o dövrdə Texniki Universitetdə işləyirdim, Tarix kafedrasının dosentiydim. Həmin dövrdə 3 erməni işləyirdi. Onların mənə ən çox deyilir söz bilirsinlərdi. Mənə deyirdilər ki, ermənilər pistilər, ermənilər axmaqdılar, bu müharibəni başlayıblar, geridə qalmışdılar, primitivdilər. Amma siz ağıllı millətsiz, siz yaxşı millətsiz, siz onların elədiyini eləməyin. Siz onların elədiyini eləməyin, erməni siyasəti. Yanımızda idi, gündə əsirdilər ki, yolda bunlar döyəcəklər, ya nə olacaqdır. Amma yenə də siyasətlərini yedirlər ki, ermənilər pisdir. Pis eləyib bu işləri görür. Amma siz onların elədiklərini eləməyin. Qorxan Fikirətoğlu dostumuz qabaq aynəsində çıxış edirdi. O vaxtlar onun bir fikri vardı. Deyirdi ki, ermənilər bilsələr ki, elə biz həmin Azərbaycan olaraq qalmışıq. Onların elədiklərini onlara qarşı eləmirik. Onda bizim axırımız gəlib çatıbdır. Yəni, bu söhbət ondan gedir ki, biz özümüzün maraqlarımıza uyğun, kim nə qiymət verəcək dəxili yoxdur. Maraqımızdan həm torbağımız işğaldan azad olmalıdır.
Davam edirik. Qarabağ azadlıq tələbi ilə bağlı dediklərimi ilə kökündə hamısında o dayanırdı. İşlərimizi davam elətdiririk. Qarabağ komitəsi ilə bilirsiniz ki, müəyyən dərəcədə yollarımız ayrılıb, tamam, uğurlar arzulayırıq. AXH deyilər, qurumun tərkibində də Qarabağ komitəsi var. Qarabağla bağlı kim çalışırsa onlara da uğurlar arzulayırıq. Yenə deyirəm ki, bizim heç kəsdən düşmənimiz ermənilərdir. Biz nə hakimiyyətlə düşmən deyirik, nə də partiyalarla düşmən deyirik, nə də Qarabağ adına yaranan hər hansı təşkilatla düşmən deyirik və qarşıdurmaya getmirik. Rəqib deyil, rəqib ola bilərik, bir-birinə yarışa bilərik. Daha çox kim Qarabağın azadlığına xidmət edəcəkdir. Veteran təşkilatları var, Qarabağ qazilərinin təşkilatları var. Hamısı bizim qardaşlarımız, bacılarımızdır, qazilərimizdir onlar, orada olan onların üzvləri. Bir yerdə yolların hamısı ilə və Qarabağ Azad Təşkilatı olaraq da biz Qarabağın azadlığı naminə xəttimizi davam elətdiririk. Dediyim fikri bir daha təkrar edirəm ki, hakimiyyətə bütün cəmiyyət tərəfindən səmimi şəkildə Qarabağ müharibəsinə getməklə bağlı təzyiq göstərilməlidir. Soruşmalıyıq, nə üçün müharibəyə getmirsən? Gedirsə onun arxasında dayanmaq lazımdır. Elə bir güclü təzyiq olmalıdır. Yalanla elə gündə bir dəfə köydə mitin keçirdin, yox və yaxud dedin, yox ha. Davamlı şəkildə təzyiq olmalıdır ki, müharibəni başlaması. Başlayan andan hakimiyyətə dəstək veriyor müharibədə. Yəni, xəttimiz, mövqeyimiz bundan ibarətdir. 25 illik, 29 illik, 28 illik təcrübə göstərir ki, biz həmişə bu yolda olmamışıq. Türk xətt boyunca olmamışıq. Hakimiyyət maraqları üstün gəlibdir. Mən dəfələrlə demişim, hansı bir qurum hakimiyyət məsələsini ortaya qoyursa və Qarabağ məsələsindən, hakimiyyət məsələsində, hakimiyyət davasında istifadə edirsə, onlarla bizim yolumuz bir deyil. Biz ondan çəkinirik. Çünki bu 25-28-ci ildə məhz Qarabağ məsələsindən o şəkildə istifadə olunması Qarabağ məsələsini bu cür çıxılmazlığa gətirib çıxarılmışdır. İşğal altında qalıbdır Qarabağımız və məhzbu amillərin təsir altında. Yerdə qalan başqa heç bir fərq, deyək ki, fikir ayrılığı bizim üçün maniyə deyil. Aydın şəkildə, bir mənalı şəkildə əməkdaşlarımaya hazırıq. Və Qarabağ Azad Təşkilatı da mən ötən dəfə də dedim ki, Qarabağın azadlığı naminə hərəkatın indiyənə qədər yeganə mərkəz olubdu Qarabağ Azad Təşkilatı. İndi də biz ona doğru gedirik. Sabahda iclasımız olacaqdır bayram öncəsi. Qarabağ Azad Təşkilatı idarə heyəti Qarabağın azadlığına çalışan güclü, daha geniş bir Qarabağ mərkəzinə çevrilir. O proses gedir, o istiqamətdə də yenə deyirəm ki, hər kəsdən əməkdaşlıq eləməyə hazırıq və hər kəsin də sözüm ondan ibarətdir. Qarabağın azadlığını istəyirsənsə, Qarabağın azadlığına çalışırsansə, çalışmaq istəyirsənsə, bu daşı buradan götürüb ora qoymaq istəyirsənsə, gəlməlisən Qarabağ Azadlıq Təşkilatına. Qarabağ uğrunda mübarizənin mərkəzi Qarabağ Azadlıq Təşkilatıdır. Oradan, buradan mənə yenə sözlərdə də dava eləməsinlər ki, ay biz filan şeyi, filan şeyi. Buradır. Kimi səmimi şəkildə Qarabağın azadlığını istəyirsə, gəlsin Qarabağ Azadlıq Təşkilatına bir yerdə hərəkət edəyək. Kim tək başına gəlsin, desin ki, mən Qarabağ Azadlıq Təşkilatının Qarabağ naminə qərarlarını yerinə yetirməyə hazıram. Birinci addımı budur. İkinci addım odur, gücün çatırsa 5 nəfər də ətrafında cəmləşdirməlisən. Bu mərkəzin ətrafında. Yoxsa dağılsın hələ bir yandan, desə, yox, mən səndən yaxşı edəcəm, yox. Səmimi şəkildə Qarabağın azadlığını istəyən insanlar gəlib Qarabağ Azad Təşkilatında birləşməlidirlər. Və artıq o start da verilib fikir. İndiyənə qədər də mərkəz rolunu oynayıb Qarabağ Azad Təşkilatı, Qarabağında mübarizənin, hərdən deyirlər ki, nəyin ifk Qarabağ Azad Təşkilatı, ağzınız əyilsin deyirəm, əgər gözünüz kordur sizin görmürsünüzsə onu və yaxud çərinizdə hansısa bir mənfi hisslər var, qərəz var, ondan çıxış edirsiniz. Aydın, səmimi şəkildə Qarabağı sevən bir insan olsaydınız, deyərdiniz ki, şükürlər olsun ki, Qarabağ Azad Təşkilatı 25 ildən çoxdur mübarizəni aparır, biz də gərək o mübarizədə onlarla qoşulaq bir yerdə hərəkət edək. Bunu çıxış yolu kimi, bunu mən sizə tərif edirəm. Sonra məsələlərimizdən qalan xeyli. Gürcistan prezidentinin hərəkətləri özünü aparması bizim üçün vacibdir Gürcistanda mövqeyi. Amma bir tərəfdən xoşumuza gəlir. Ermənistanda da getdi, İravanda da getdi və bir nümayişkarın şəkildə əvvəl səfərin Azərbaycan ilə sonra Ermənistana getdi. Bu da getdi. Yəni bir yerə münasibətlərdə. Orada da açıq şəkildə mövqeyini dedi, münasibətlərini bildirdi. Azərbaycanın ərazi bütövlüyü ilə bağlı münasibətini bildirdi. Amma o da getdi Ermənilərə qondarma soyqırma abidəsini ziyarət edərdi. Bizi incidir. Hiss eləməlidir bizdən dost olmaq istəyən ölkələr, bizdən bəhrələnən ölkələr hiss eləməlidirlər ki, bu qondarma erməni siyasətində iştirak eləməməlidirlər. Məsələn, mahiyyəti bundan ibarətdir. Rusiyanın Xarici İşlər Nazirliyinin açıqlaması oldu ki,
erməni əsilli vətəndaşlarının Azərbaycana getməyinə məhdudiyyət qoyurlar. Dəvət edirlər ki, getməsinlər. Çox düzdür. Ermənilər hay-küy saldılar. Bizim, mən indi hörmət edirəm, o ŞTOGİDEKA-da verilişi var Moskvada. Orada Rövşən Əsgərov bizim intellektuallardandır. Amma düşünəndə sözü deyəndə elə eləməlisən ki, səni əks zərbəylə vurmasınlar. Rövşən Əsgərov güya müdafiə edirdi Azərbaycanın mövqeyini. Moskvada bir açıqlama verdi ki, biz də Azərbaycanlıyıq, Rusiya vətəndaşıyıq, amma Ermənistana gedə bilmirik. Ermənilər siz bilirsiniz ki, Rövşən bəy, siz bilirsiniz ki, ermənilər qısa kimi o gedirlər ki, Azərbaycanlı, Azərbaycanlı və yaxud dünyanın hər hansı bir yerindən geçsin Ermənistana, dünyaya göstərsinlər, biz görünəcə dözümü, tolerant millətik. Bunu niyə başa düşmüş, niyə ermənilər? Ermənilər də olsa reaksiya verdilər ki, gəlsinlər Azərbaycan, nə qədər istəyir, gəlsinlər, qəbul edirik. Gəlsinlər, qonaq kimi gəlsinlər, gəlsinlər. Rusiyanın xaricilər naziri dedi ki, kim Azərbaycanlı, Rusiya vətəndaşı getmək istəyir Ermənistana, bizə müraciət edəsin. Yəni, yanlışlığa yol verilər bu məsələdə. Amma o Rusiyanın qəbul etdiyi qərar, mən hesab edirəm ki, müəyyən mənada Azərbaycan diplomatiyasının elə uğurudur. Çünki Azərbaycan diplomatiyası, Azərbaycan üzərində hücuma keçmişdi bu hadisələrə görə Rusiyanın rəhbərliyi ki, niyə erməniləri buraxmırsınız Azərbaycana? Geri çəkildilər ki, ermənilər, mən belə dəyərləndirəm, yaxşı bir haldır. Azərbaycan dirəndi, mövqeyini qoydu ortaya, Rusiyanın Xaricilər Nazirliyinin sözçüsü bir təhqiramiz ifadə işlətmişdir ki, biz Azərbaycana deri yolda deyilərkən nəzərə alaraq, yəni günahların boynlarını aldırar. Amma Azərbaycan dayandı o məsələlərdə və nəticəyə də nail oldu ki, erməni gəlməməlidir bura. Biz müharibə vəziyyətindəyik. Agent kimi gəlirlər, casus kimi gəlirlər bura. Belə, bizim bir soydaşımız, xəstə, ruhu xəstə Ervin İbrahimov, Qazax rayon sakini, ermənilər əsir götürüblər, girov götürüblər, ov gedir orada cəhvə xətti boyunca, ov gedir orada, bir bağlacı gördülər ki, əyildi, xəttdən keçdi, götürülür də güllə ilə vurub aparıblar. Çərəsindən güllə dəyibdir. Bu erməni vəhşiliyini göstərir. Sakit, dinc bir adamdır, orada ya hansısa cəhvə xəttində yerləşirmiş orada, sərhət xəttində yerləşirmiş, onu bir bəhanə ilə götürüb aparıb, indi onu şişirdirlər. 8-ci qlobal forum keçirdi Azərbaycanda, mən də hesab edirəm, müsbət bir hadisədir. Dünyanın 5 ölkəsinin rəhbəri iştirak edirdi. 50-yə qədər ölkədən nümayəndə heyətləri gəlmişdilər. Və orada Azərbaycan Qarabağ həqiqətləri Azərbaycan rəhbəri tərəfindən təqdim olunurdu. Təqdim olunurdu və təbliğ olunurdu. Hesab edirəm, müsbət bir hadisə kimi dəyərləndirməliyik. Və ermənilərin eybəcəliyinə vaid cari məsələlərdə qeyd eləməliyəm. Bilirsiniz ki, Xocalı yürüşündə fevralın 26-sında Rusiyadan bir sıra ictimai xadimlər, deputatlar iştirak edirdilər. O cümlədən İrina Radina da iştirak edir. Yəni, SSR dövrünün əfsanəsi idi figurlu Katanya üzrə. Ermənistanda İrəvanda bir məktəb varmış onun adına. Yəni, bu kanki sürmək üzrə məktəb varmış. Gör, ermənilər nə qədər iyi bəcərdilər, nə qədər iyi bəcərdilərini göstərirlər ki, İrina Radina'nın Bakıya gəlməsi, o yürüşdə iştirak etməsindən sonra həmin məktəbi ümumiyyətlə ləğv elədilər, adı da dəyişmədilər, məktəbi ləğv elədilər ki, İrina Radinanın adına orada məktəb olmasın. Bax, bu cür səviyyəsizliklərini göstərirlər. Belə. Ermənistanda aksiyalarda diqqətinizi çatdırmaq istəyirəm cari məsələlərdə. Yaxşı proses gedir orada. Ermənistanda Rusiyanın səfirliyi qarşısında əvvəlcə Rusiya, deyək ki, qarşı hərbi bazanın çıxarılması ilə bağlı aksiyalar başladı. Avropa ilə bağlı, qətlə bağlı partiyalar bir yerdə aksiya keçirdilər. Aksiyanın gelişində, deməli, Komünist Partiyasının əsas üzvləri olubdu, Ermənistan Komünist Partiyasının. Təbii ki, müəyyən başqa partiyalardan nümayəndələri vardı. Gəlib aksiyanı dağıdırlar ki, yox, Rusiyanın hərbi bazaları burada qalmalıdır. Yəni, bu yaxşı bir haldır Ermənistan cəmiyyətindəki bu qarşı durma. Predmet də Rusiyadır, Rusiya münasibət məsələsidir. O məsələnin üzərində çox məsələlər var Ermənistan cəmiyyətini parçalayan dağdan. Yəni, bax, bu artıq gündəmdədir. Digər aksiyalarda keçirir, bilirsiniz ki, iqtisadi tərəflərlə Paşinyan qalıb söz vermişdi, iş yeri söz vermişdi, vəziyyəti yaxşılaşdırmağa söz vermişdi, eləyə bilmir və cəmaat iqtisadi tərəflərlə çıxır, eyni zamanda Rusiya məsələsinə görə parçalanma gedir. Belə, nə qədər çox mübrəndə dağılsa da o qədər yaxşıdır. Bir daha təşəkkür edirəm. Və bir daha hər birinizi, bizi dinləyənləri, baxanları, dostlarımızı, soydaşlarımızı, hamısını Novruz bayramı münasibətindən təbrik edirik. Və bizim tonqallarımız nə qədər deyək ki, ənənəvi səslənsə də, çox təkrar olunsa da arzumuzdur. 100 dəfə deməliyik. Tonqallarımız Qarabağın dağlarında, meşələrində yandırılsın inşallah. Sağ olun, təşəkkür edirəm.